10 yaşlı qızın Şaxta babadan istədiyi hədiyəni Azərpoç göndərdi. Paytaxtın Xətay rayonu köhnə Günəşli qəsəbə sakini Nigar Hüseynli dekabrın 4-də hədiyə istəmək üçün Şaxta babaya məktub yazıb. Məktub yazmaq da məktəbli kitabçasında gördüyü qeyddən sonra ağlına gəlib. Gündəliyimdə 4 dekabrı açanda, gündəli yazanda orada söz oxudum ki, bəzi ölkələrdə uşaqlar Şaxta babaya məktub yazdığı gündür. Onda papa məni çörək almağa göndərəndə mən məktubu yazdım. Bu gələndə buradan atdım, getdim, çörək aldım, gəldim. Heç kim bilmirdi. Mən videoya baxmışdım ki, heç kimi demək olmaz. Harada baxmışdın videoya? Mamanın telefonunda. 4-cü sinif şagirdi olan Nigar Şaxta babanın hədiyəni göndərməsi üçün evlərinin ünvanını məktubda qeyd edib. Lakin məktub normal qaydalara uyğun yazılmadığından poç əməkdaşlarının diqqətini çəkib. Qüsursuzla hazırlanmış məktub özü hazırlamışdı və onun ilk məktubu olub. Azərpoçt MMC-nin poçt əməliyyatları şöbəsinin rəisi Alı Muşayevə müraciət etdik ki, Alı müəllim, belə bir məktub var. O da məktubun Azərpoçta göndərilməsini xahiş etdi. 4 gün əvvəl isə Azərpoç MMC-nin poç bağlamaları daşıyan maşını vasitəsilə bu böyük bağlama Nigarın məktubu qutuya atdığı 15 saylı poç şöbəsinə göndərilib. Uşağın valideynləri də qaydalara uyğun olaraq bağlamanı almaq üçün ora dəvət ediliblər. Ayın 25-i idi, bizə poçtalyon gəldi kağızla ki, bəs Nigar xanıma poçt var. Soruşdum ki, axı o uşaqdır da, ona necə poçt ola bilər? Dedi, bəs sizin qızı Şaxta bu məktubu yazıb axı, götürün gəlin də. Uşaq dedi, məktəbdə dedi, ondan məktubdan gələndən sonra dedilər gəlsin. Göndərilən bağlamada Nigarın istədiyi gəlinci ilə yanaşı bir neçə oyuncaq, hədiyə qutusu və Şaxta babanın adından təbrik yazılmış açıqcada olub. Ana əvvəlcə demədim, ondan sonra gətirdilər, hədiyəni aldım, anaya dedim. Mən yedi bakın təkin istəmişdim, ama çox sağ olsunlar, mənə kolleksiyasını verdilər. Azərpoç MMC-dən bildirildi ki, uşaqlar tərəfindən yazılan bu cür məktublara tez-tez rast gəlinir.